Bu yağışda bir yandan, bu yağışda bir yandan yuyur xatirələri. Köhnə lent yazıları xırıldayır başımda, gündəmin yalaxılmış məhəbbət məktubları. Yorğun ayaqlarım uzadıb yaddaşımda, bütün əsabəsini töküb üstümə həsrət. Hansı xoş gündən qalıb ödənməmiş sələmlər. Bir sam işığı boyda şölənən sevgiyə bir kitablıq yol gedir, deyir zəhli qələmlər. Dirənib də zamana sadına biləblərim, gündə bir ölü çıxır könül otaqlarından, yuyulub ütülənmiş kraxmanlı yollara qayıt gəl sözü düşmür leyli dudaqlarından. Səni xatırlamağa alışıq olmasam da, səni yadıma saldı yağış, sağ olsun dedim. Sən olan azlığı biraz dəf etmək üçün vağzalda bir kafedə yalandan çörək yedim. Sonra da uzun zaman papiros tüstürətdim. Soyuq platformada qatar gələn tərəfə. Qarşımın uzatdığı hesabı məktub bilib, sən heç alan gördün mü ömründə bir zədəfə? İki adamlıq masa, bir adamlıq xatirə. Mən bu anı sənin üçün yaşadım bayaqları. Məni başqa nömrədən bugün bir qız aradı. Üşüyürmü yağışda corabsız ayaqların? Sən məni ürəyində biraz yaxşı qoru. Yaralarım sağalıb üzünə duran deyil. Kör kimi, aras kimi təzədən qovuşmasaq, mənə elə gəlir ki, ömür qurtaran deyil. Mənə elə gəlir ki, ömür qurtaran deyil.